Selam uşaklar. Bugünkü dersimizde biz biyologiyanın diğer sahelerinden biri olan sistematikadan danışacağız. Diyeceksiniz ki, ay müəllimə, biz hələ də biyologiyanın sahələrindən danışırıq, düzdür. Çünki biologiya çox böyük və bütün elmlər kimi çox şaxəli bir elm olduğu üçün biz hələ ki biyologiya giriş qapısını döyməyə çalışırıq, hələ içəri daxil ola bilməmişik və hardasa 6-cı sinifin ilk 4-5 dərsindən ibarət olan ilk fəsli haqqında məlumat verməyə çalışacağım sizə bugünkü dərsimizdə. Sistematika elmi burada yazdığım kimi canlıların təsnifatının müxtəlifliyini öyrənən elm sahəsidir. Bəs təsnifat nədir və ya müxtəliflik nədir? Müxtəliflik uşaqlar, yəni bir alternativin var deməkdir. Yəni çoxlu sayda deməkdir. Məsəl üçün, hal-hazırda məsələn, belə deyək də, əvvəllər bir tip paltarlar, eyni növdə paltarlar vardırsa, indi paltarların artıq fərqli-fərqli formaları, çantalar məsəl üçün məktəbə gələrkən aldığınız ayaqqabılar olsun, yəni çeşidləri çoxdur, müxtəlifliyi çoxdur deməkdir. Və o müxtəlifliyi öyrənən, daha dəqiq öyrənən elmlərin biri də canlılara tətbiqdə öyrənən elmimiz isə sistematika elmi olacaqdır. Məsəl üçün, mən sizə ilk dərslərdə deyirdim ki, uşaqlar, hər nə olursa olsun, öyrənməyə çalışırsınızsa, böyük bir nəticəyə əldə eləmək istəyirsinizsə, belə deyək də, bir böyük bir bir şəkil varsa və onu tamamilə həyata keçirmək istəyirsinizsə, işləmək istəyirsinizsə, mütləq onu hissələrə bölməlisiniz. O puzzle-lar kimidir də, yəni parça-parça hissələrə bölməlisiniz. Sonra hər bir hissəni yerinə qoyduqca tamamilə sonda böyük bir lövhəni və ya şəkil əldə edə biləcəksiniz. Məsəl üçün, başqa hansı bir məqsədinizi çatmaq istəyirsinizsə, əvvəlcə o məqsədə gedəcək yolları, sıralamanı müəyyənləşdirməlisiniz və hər sıralamada o məqsədinizə biraz daha yaxınlaşacaqsınız. Əvvəl məsələn, o məqsəd sizin üçün daha çətin gəlirdisə, siz etap-etap, hissə-hissə keçdikcə o məqsədi sizin üçün daha da yavaş yaxın gələcəkdir və daha əl çatan olacaqdır. Eynən canlılarda da onu tətbiq edən elm sistematika elmidir. Və sistematika elmində mütləq şəkildə daha rahat öyrənmək üçün sistematik vahidlərdən, sistematik dərəcələrdən, kateqoriyalardan istifadə olunur. Məsəl üçün, sistematik vahidlər və kateqoriyalar sizin üçün misal üçün mənə göstərim ki, məsələn, məktəbdə çoxlu şagirdlər var uşaqlar, amma o şagirdlərin hamısı məktəbə daxil edirlər və topa şəklində, xal şəklində, qarşı şəkildə heç kəs onlara dərs keçmir, heç bir müəllim onlara dərs keçmir. Və təkmətdə çoxlu müəllimlər var, amma hər müəllim nə vaxt istəyir, hansısa şagirdə dərs keçmir. Hər birinin ayrı saatı var, planlaşdırılıbdır, ayrı bir cədvəli var və ya ayrı bir elmi tədris edir. Uşaqlar belə hər uşağa eyni proqramla dərs keçilmir. Hər sinifin, hər ixtisaslaşmaya görə özünün fənn olaraqdan planı var, proqramı var. Bu sayda keçir. Necə ki, uşaqlar məsəl üçün 6-cı sinif, 1-ci sinif, 3-cü sinif, 5-ci, 10-cu, 11-ci siniflərə bölünürsə, eynən bir canlını sistematik vahidinə daxil edilmiş şəkildə daha asan tapmaq olur və daha asan da öyrənmək olur. Və bütün canlıları bu sistematik quruluşla, vahidlərlə bir yerə cəmləyəndə eynən bizim üçün daha rahat olacaq. Elmlər də elədir uşaqlar. Məsəl üçün, çoxlu elmlər var. Bir şagird dərsə məktəbə başlayanda bu qədər iki qalın bir kitab vermirlər ki, sən 11-ci sinifin sonuna qədər bu kitabı oxuyacaqsan. Heç bir şey olmur. O kitabı nə edirlər? Həm bizim üçün gözümüzə daha böyük gələr, həm də ki, yəni elə bir şey olmur, daha çətin gələr bizim üçün və tapdamdan başlayıb eləmək, yəni onu həll etmək mümkün olmayacaqdır. Birinci sinifdən 11-ci sinifə qədər öyrənəcəyiniz bütün bilikləri daha asan qavraya bilməyiniz üçün planlı şəkildə hissələrə, parçalara bölüblər. Birinci sinifdə ayrı bir şey öyrənirsiniz, ikidə ayrı, üçdə ayrı, bəyək dediyim kimi planlaşdırılma şəklindədir. Eynən canlılar da o planlaşdırılma şəklində öyrənən elmimizə deyiləcək sistematika elmi. Məsəl üçün, ilk dərslərimizdə demişdik ki, sistematika elmi, ki canlını öyrənən biologiyanın bir sahələrindən biridir, sistematikada canlıları təsnifləşdirmək üçün, daha rahat öyrənə bilmək üçün bütün canlıları 4 dənə iri, böyük bir dərəcə ilə, kateqoriya ilə ayırıblar alimlərə. Aləmlərimiz, 4 dənə aləmimiz var. Bitki, heyvan, bakteriya və göbəklərimizdir. Və uşaqlar, onu da deyim ki, belə deyək də, ilk vaxtlarda bunlar aləmləri bu şəkildə, rahat şəkildə ayırt edə bilməyiblər. Məsəl üçün, texnologiya inkişaf elədikcə, elmlər inkişaf elədikcə, daha çox nəticələr əldə etdikcə, bu qurduğumuz sistematika belə
daha belə deyək, təkmil təsnif formasına keçəcəkdir. Yəni daha dəqiq nəticələrlə təsnifləşdirməyə çalışacağıq və ilk dəfə sistematikada, sistematika elmini və ya sistematikanı elmə daxil edən alimimiz olacaqdır. Carl Linney və yazaq. Carl Linney çox dindar bir alim olubdur, amma yenə də alim olubdur. Alim olmaq başqa bir şeydir. Həmişə mən uşaqlara deyirəm ki, ən qarşısı alınmaz his maraq hissidir. Öyrənmə hissidir ki, onun qarşısını heç bir şəkildə almaq mümkün deyil və eynən Carl Linney də bir dindar alim olsa belə, yenə alimdir və indiki biraz sonra da danışacağım ki, niyə ona o şəkildə deyirəm mən. Demək, sistematika elmi canlıları təsnifləşdirir. İlk təsnifat forması əslində bakteriyalar bizim bildiyimiz şəkildə hazırda ən böyük sistematik vahidimiz aləmdir. Bitkilər, heyvanlar, bakteriyalar və göbəklərdir və ilk vaxtda bu şəkildə qurmayıblar. Məsəl üçün, bakteriyaları bir hücrəli və onları kəşf eləmək üçün mütləq şəkildə öncə texnologiya inkişaf eləməli idi. Mikroskop ixtira olunmalıdır, böyücü cihazlar ixtira olunmalıdır ki, daha sonra onlar kəşf olunsun. İlk etablarda canlılar öz ətraflarında onların içində yarayanlar və yaramayanlar şəklində təsvirləşdiriblər. Məsəl üçün, heyvanları və ya bitkiləri, yeməli bitkilər, zəhərli bitkilər, istifadə olunacaq bitkilər, istifadə olunmayacaq bitkilər, nə bilim, və yaxud da ki, məsəl üçün, tibb sahəsində istifadə olunacaq müalicəvi bitkilər bu şəkildə təsniflərə bölüblər. Və yaxud da ki, heyvanları, ev heyvanları, vəhşi heyvanlar, vəhşi heyvanları da olana biləcək, olana bilinməyəcək, qorxulacaq, qorxulmayacaq və yaxud da ki, ev heyvanlarını da, məsəl üçün, ətindən istifadə olunacaqlar var. Və yaxud da ki, yük kimi istifadə olunacaqlar var və yaxud da ki, nəqliyyat kimi istifadə olunacaqlar var. Yəni, bu şəkildə kiçik-kiçik öz bildikləri formada təsnif etməyə başlayıblar. Amma elmi şəkildə bu təsnifatın başlanğıcını qoran alimimiz Carl Linney-dir. Və buna necə başlamışdır və nə iş görmüşdür, ondan danışacaq. Burada göstərdiyim kimi, aləm olaraq sistematik vahidimiz var, bir də növ olaraq sistematik vahidimiz var ki, bunlar içərisində aləm, burada yazdığım kimi sizə, ən böyük sistematik vahidimizdir. Məsəl üçün, biz canlıları 4 dənə aləmə böldük, bitkilər, heyvanlar, bakteriyalar və göbəklər və ən kiçik sistematik vahidimiz isə növdür. Aləmi bilirsiniz de uşaqlar, yəni bir-birinə çox oxşayan bir qrup canlıları bir yerə yığırlar. Yəni, əslində növdə də eyni şeydir, bir qrup bir-birinə çox oxşayan bir qrup canlıları bir yerə yığırlar. Amma məsələ ondadır ki, növ ən kiçik olduğu üçün növ özü də aləmin içərisinə daxildir. Amma aləm böyük olduğu üçün aləm növün içərisinə daxil deyil. Növün içərisində artıq olacaqdır fərdlər. Aləmin içərisində isə özündən daha kiçik, bu aralıqda bir azından yerləşdirəcəyimiz digər kateqoriyalar daxil olacaqlar. Amma növün içərisində isə daxil olacaqdır fərdlər. Bəs yaxşı, o zaman növ nədir? Deyirik ki, aləm özündən daha kiçik kateqoriyaları özündə birləşdirən ən böyük vahiddir. Növ isə fərdləri ən kiçik vahid olduğu üçün yalnız fərdləri, yəni ondan daha başqa bir sistematik vahidi özündə birləşdirə bilmir. Ən kiçik vahid olaraqdan fərdləri özündə birləşdirən sistematik kateqoriyadır, sistematik vahiddir. Bəs tamamilə olaraq bir tərifini versək, növə nə deyəcəyik? Növün nə olduğunu mən sizə burada tərifini verdim, yazdım daha doğrusu. Nə deyilir? Deyilir ki, morfoloji, fizioloji, anatomi quruluşuna, irsi xüsusiyyətlərinə, davranışına, yaşayış mühitinə görə bir-birinə oxşar olan və bir-biri ilə sərbəst çarpazlaşıb dörlü nəsil verən canlıları özündə birləşdirən ən kiçik sistematik vahidimizdir. Adətən uşaqlar növlə fərdi səhv salırlar. Baxın, mən deyirəm ki, dünyada 3 milyona yaxın növə malik canlımız var. Bu arada canlıların ən böyük, ən qocaman vahidi aləmdir. Ki, o vaxtlardan insanlar canlıları bitkilər və heyvanlar deyə qruplara bölüblər aləm olaraqdan. Sonradan bəyat dediyim kimi, texnologiya inkişaf etdikcə göbəklər, bakteriyalar və ya digər keçən dərsimə demişdim ki, bəzən 6, bəzən 8 dənə sistematik vahidi aləmə aid edirlər canlıları. Digər canlılar da kəşf olunmağa başlayıb. Çünki çox hələ kəşf olunmayan çox yer kürəsində, təbiətimizdə canlılar var ki, onlar yavaş-yavaş insanlar, bəzən insan ayağı dəyməyən yerlər var ki, onları belə fəth edədikcə bir çox fərqli canlılar da tapa biləcəyik biz. Amma tam o vaxtlardan, qədimlərdən canlıları aləmlər olaraqdan bitkilər və heyvanlara ayırmışlar.
En küçük sistematik vadimiz növümüzü fərdinə səhv salırlar. Çünki, bayaq dediyim kimi, 3 milyon dənə növ var. 3 milyon dənə canlı yoxdur ki, 3 milyon dənə növ var uşaqlar. Növ, o deməkdir ki, baxın, məsəl üçün, dünyada 6 milyarda yaxın fərd olaraq insan mövcuddur. Amma onların hamısı bir növün altında birləşirlər. Sistematik vadi olaraq növ var. Və növlərin altında birləşən o canlı insanların hamısı növün altında birləşən fərdlərdirlər. Biz bir-birimizə niyə hamımız bir növün fərdləriyik, onu deyirəm. Çünki hamımız morfoloji qrupca bir-birimizə oxşuyuruq. Düz deyilmi? Hamızın qaşları, gözü, əli, əyağı eynidir, yeni yerdədir. Yəni, detaylı kiçik-kiçik fərqlərdən, yəni, məsəl üçün, göz gözdür, düz deyilmi? Kirpiyi var, göz qapağı var, göz alması var, qişaları var və ya da ki, qaş olsun, burun olsun, ağız olsun. Kiçik-kiçik detaylar olaraq fərqlənə bilərik, amma ümumi olaraqdan, ümumi baxsaq biz, morfoloji quruluşu eyniyik. Fizioloji quruluşu bütün orqanlarımız eyni funksiya yenidir. Mənim ağciyərim tənəffüs alıb, sizin ağciyəriniz həzmi yerinə yetirmir, hamısı eynidir. Və ya mənim ağciyərim döş qəfəsimdə sizin ağciyəriniz qarın boşluğunda yerləşmir, anatomik olaraq da eyniyik. Və ya da ki, irsi xüsusiyyətlərimizə görə eyniyik. Bütün insanların hamısının 46 xromosomu var, 23 cüt xromosomu var və bu burada heç bir demək olar ki, adətən heç bir fərqimiz olmur. Və davranışımıza görə hamımızda sosiallıq var, hamımız həm bioloji və sosial varlıqlarıq və ya da ki, yaşayış mühitinə görə. Məsəl üçün, heç bir insan durub suyun altında yaşamır. Hamısı yer kürəsində ümumi yaşayış mühitində yaşayır. Və hətta ki, heç kəs torpağın altında yaşamır. Deyəcək ki, mənim suyun altında, məsəl üçün, bəzi qayıqlar var ki, sualtı qayıqlar var ki, orada olur. Amma onlar üçün orada mühit yaranır. Mühit yaranması ola bilərlərmi? Mümkün deyil. Onlar üçün eynən yer kürəsində ola biləcək qədər mühit yaranır. Oksigen verilir, təzyiq söhbəti var. Və hətta ki, kosmosa çıxan insanlar olsun. Və hətta ki, torpağın altında yaşayan insanlar olur. Nə bilim, bəzən zəmilər və hətta ki, başqa bir şeylər qurulur ki, orada yaşayan insanlar olur. Onlar üçün də mütləq şəkildə yaşaya biləcək mühit yaradılmalıdır. Yəni, yaşayış mühitinə görə də eyni olurlar və bir-birinlə sərbət çapadaşıb dörlü nəsil verirlər adətən. Bu adətən ona görə deyilir ki, adətən və ya əsasən deyilir ki, yəni çox faiz olur. Niyəsini gələcək dövrlərdə öyrənəcəksiniz siz. Sərbət çapadaşıb dörlü nəsil vermək o deməkdir ki, uşaqlar. Yəni, məsəl üçün, əvvəllər uşaqlar həmişə deyirəm ki, elə bilirlər ki, negroid irqi ilə, məsəl üçün, avroboid irqi bir-birindən çox fərqlənir və ayrı-ayrı növlərə aiddirlər. Sonra da müəyyən etdilər ki, xeyr, onlar hamısı eyni növdür. Çünki bütün morfoloji, fizioloji, anatomik, irsi xüsusiyyətlərə qədər eynilik və hətta sərbət çarpazlaşıb dörlü nəsil verə bilirlər. Yəni, bir negroid irqi ilə, bir avroboid irqinə aid olan insanları cütləşdirdikdən sonra onların balaları olur və balalarının da balaları ola bilir. Yəni, sanki çoxala bilirlər. Yəni, onlardan əmələ gələcək bala özü gələcəkdə sərbəst şəkildə çoxala bilir. Döllüdür, yəni nəsli davam etdirə bilir. Nəsl ağacında iştirak edə bilir. Yəni, gələcək var, yəni onun da nəsli davam edəcəkdir. Döllü nəsil o deməkdir. Yəni, bəzən yox, çox vaxt ara-ara növləri çarpazlaşdırarkən ya bala əmələ gəlmir, ya da əmələ gələn bala döllüsüz nəsil olacaqdır. Amma döllü nəsildirsə, bu xüsusiyyətlərdən biridir ki, növün, yəni eyni növün fərdləridirlər. Əslində, bir növü müəyyənləşdirmək üçün gələcəkdə öyrənəcəsi bir müəyyən bir kriterlərimiz var. 9-7 üçün öyrənilir. Morfoloji, fizioloji, genetik və ya da ki, coğrafi, ekoloji kriterlərimiz var ki, onların hamısında bütün şəkildə ümumi bir fərdləri bir növün altında cəmləşdirirlər. Yəni, növ deyəndə, bayaq danışdığım kimi, bütün bura yazdığımız morfofizioloji, anatomik, irsi, genetik, ekoloji, sosial quruluşlarla eyni olan və ya da ki, davranışları ilə sosial olmasın, ümumi bioloji davranışlarla eyni olan fərdləri toplaşdırılan bir sistematik vahidimizdir. Və ilk dəfə olaraq, aləmdən kənara çıxmaqla, ilk dəfə olaraq Linney bu sistematik vahidlərimizi qurubdur və daxil eləyərkən cəmi 4 dənə sistematik vahid qəbul edib. Baxaq, Carl Linney növ, cins, dəstə və sinif deyə sistematik vahidlərimizi, sistematik dərəcələrimizi müəyyən edibdir. Yəni, belə bir şəkildə olub ki, aləmlər siniflərə, siniflər dəstələrə, dəstələrə, cinslərə, cinslər sinövlərə bölünür. Bu şəkildə sistematik vahidini müəyyənləşdiribdir. Yəni, çox böyük bir iş gördü uşaqlar. İlk dəfə olaraq canlıları aləmdən daha başqa fərqli olaraq dərəcələrə ayırd edibdir. Bu, heyvanları və ya bitkiləri daha rahat öyrənməyimiz üçün şərait yaradıbdır. Daha yaxşı öyrənməyimiz üçün imkan yaradıbdır. Amma o vaxt növün tərifi bu şəkildə deyildi uşaqlar. Və Carl Linney bu şəkildə olmasının əsas səbəblərindən biri olan təkamülü dandığı üçün təkmil şəkildə sistematik vahidləri düzə bilməyibdir.
yaradıbdır, başlanğıcı veribdir. Çox sağ olsun, amma ki tam şəkildə, dəqiq şəkildə qura bilməyib sistematik varlığı. Çünki bəyat dediyim kimi çox dindar bir alim olubdur və təkamülü qəti olaraq tanıbdır. Amma yenə də alim olubdur. Çünki məsəl üçün təkamül dananlar heç bir zaman insanın meymunlardan başlanğıc götürdüyünü demirlər. Yəni dindarlar onu dandıqları üçün. Amma görünənibdir, insanla meymunu eyni dəstədə, eyni sinifdə birləşdiribdir. Baxın, dediyi ilə belə deyək, öyrəndiyi üstünüzə düşmür. Yəni, dindardır, qəti dindardır, boynuna almır, bu fikri inkar edir, amma eyni şəkildə meymunlarla insanları bir dəstəyə daxil edir. Çünki o, əsasən morfoloji quruluşu üstün tutmuşdur. Digər əlamətləri üstün tutmamışdır. Yəni, düşünürük ki, xarici quruluşunu bir-birinə oxşayan heyvanları və ya canlıları bir yerə daxil edirdi. Yəni, daha çox morfoloji xüsusiyyətləri üstün tuturdu və ona görə də bəzən heyvanları meyvələrinə görə, nə bilim, və yaxud da ki, bir çox quruluşlarına görə, hətta erkəkləri, dişiləri bir-birindən fərqli olan canlıları belə ayrı-ayrı yerlərə, ayrı-ayrı sistematik kateqoriyalara daxil edilmişdir. Çünki o sadəcə olaraq morfoloji quruluşa fikir verirdi. Digərlərinə fikir vermirdi. Yəni, digərlərə nəzərə almırdı. Amma Darwin təkamül nəzəriyyəsini qurduqdan sonra qohumluq əlaqələri prinsipinə əsasən növün daha təkmil tərifini vermişdir. Yəni, bir fərdi hər hansı bir növə daxil edərkən, tək-tək xarici quruluşuna yox, fizioloji, anatomik, irsi xüsusiyyətlərini də mütləq şəkildə nəzərə almaq lazımdır. Yəni, toplu şəkildə bütün əlamətlərdən cəm şəkildə ortaq bir növü çıxartmalıyıq biz. Qohumluq əlaqələri o deməkdir ki, yəni, boşuna əslində Linney meymunla insanı bir dəstəyə daxil etməmişdir. Çünki onlar bir-birinə bənzəyirlər. Və bənzəmənin səbəblərindən biri də təkamülün varlığıdır. Yəni, qohumluq prinsipindir. Qohumluq əlaqələri necə ki, biz öz qohumlarımıza, nə bilim, xalaya, bibiyə, əmiyə, dayıya bənzəyiriksə və bacılarımıza bənzəyiriksə, qohumlara bənzəyiriksə, çünki bizim irsi olaraqdan, genetik olaraq bir oxşar bir genomumuz vardır. Eynən bu heyvanların da bir-birinə bənzəməsi, yəni bitkilərin də bir-birinə bənzəməsinin əsas səbəblərindən biri irsi xüsusiyyətlərinə görə burada qeyd olunan irsi xüsusiyyətlərinə görə bir-birinə oxşar olmasıdır. Və Linney kiçik və bəsit və tam şəkildə olmasa da, və yaxud dediyim kimi çox böyük bir biologiya ilmi çox böyük bir zəhməti var, işi var ki, o ilk dəfə olaraq sistematik vahidi düzmüşdür. Amma indi daha təkmil sistematik vahidlərlə kateqoriyalarla canlıları, xüsusən də bitkilər və heyvanları ayırt edə bilirlər. İndi biz onu quracağıq. Baxın, mən sizin üçün bitkilər və heyvanların sistematik vahidlərlə kateqoriyalara sistematikasını qurdum. Aləm olaraq ən böyük sistematik vahidimiz aləmdir. Oxşar olanları qara markilə yazmışam, fərqli olanları isə qırmızı markilə qeyd eləmişəm. Bu tərəfdə bitkilərin sistematik vahidləri, bu tərəfdə isə heyvanların sistematik vahidləri qeyd olunubdur. Aləm olaraq bitki, heyvan olaraq, darca aləm olaraq heyvanlar aləmi, bitkilər aləmi. Aləmdən daha aşağıda yerləşəcəkdir. Şöbələr bitkilərdə, heyvanlar isə tip olacaqdır. Məsəl üçün, şöbələrdən gələcək çiçəksiz yosunlar, mamırlar, qıcılar, cıpa toxumlar, ötü toxumlar, mən azıda 7-ci və qeyirəm. Tip olaraq, məsəl üçün, xordallar tipi, buğmayaqlar tipi, qurdlar, sapqurdlar, barsa boşluqlar, dərs tikanlılar, malyuskalar bu şəkildə tiplərə bölünəcəklər. Amma tip özü də özündən yuxarıdakından kiçik, amma özündən aşağıdakılardan, eynən də şöbə, daha böyük sistematik vahid olduğu üçün onlar da bölünüblər kateqoriyalara. Və daha aşağı kateqoriya olan sinifdir və hər ikisində bu təkrarlanacaqdır. Yəni, həm heyvandan da bitkidə sinif deyə bir kateqoriya təkrarlanacaqdır. Siniflər özləri də, məsəl üçün, bir ləpəllər sinifi, bitkilərdən iki ləpəllər sinifi çox-çox örgənəcək, dayanacaq üzərində. Heyvanlardan, məsəl üçün, xərçəng kimlər sinifi var, nə bilim, məsələn, sapqurdlar sinifi var, kəpikli qurdlar sinifi var və yaxud da ki, başa ayaqlar sinifi var, malyuskalar tipinə aid olan, kordalar tipinə aid olan, çoxlu fərqlidir, hamısını bir-bir tək-tək öyrənəcəksiniz siz. Məsəl üçün, sinif olaraq qırdaqlı balıqlar sinifi var, sülgül balıqlar sinifi var, stokoda yaşayanlar sinifi var, sürünənlər, məmələr, quşlar bu şəkildə öyrənəcəksiniz. Sinif özü də özündən, yuxarıdakından kiçik, amma özünün aşağılardan daha böyük olaraqdan sistematik vahidlərə bölünübdür. Sinif aşağıda sıraya, heyvanlarda isə sinif aşağıda dəstə adlanan sistematik vahidə bölünəcəkdir. Sıra məsəl üçün, aytan burada sıra nəfəslə, dəstə nəfəslə bir-birinə yaxın olurlar, biraz eynilikçi olurlar. Məsəl üçün, gül çiçək kimlər sırası var, məsəl üçün. Və hətta ki, dəstə olaraq kimi göstərək.
primatlar dəstəsi var, məsəl üçün. Və yaxud da ki, sünərlər sinifinə aid olan pulçuqlular dəstəsi var. Gələcəkdə öyrənəcəksiniz. Sonra fəslələrimiz, fəslələr isə artıq görsünüz ki, artdı, məlumat ki, hamısı aşağıda eynidir. Məsələn, gül çəkimlər sırasında gül çiçəklər fəsləsi, üzüm fəsləsi falan daxildir. Dəstəyə məsələn primatlar dəstəsinin bir çox dəstələri vardır və yaxud da ki, pulçuqlar dəstəsinin, məsəl üçün, pulçuqlar dəstəsinin ilanlar, sonra kərtənkələlər, bu qədamlar adlanan bir çox dəstələri mövcuddur. Yəni, hamısını tək-tək örgünəcəksiniz. Sonra gələcək cinslərimizə. Məsəl üçün, heyvanlardan cins olaraq, əslində, məsəl üçün, insan homo cinsinə aiddir. Artıq heyvanı bir cinsi yoxdur. Növbədə dərsimizə danışacağım onlara. Və yaxud da ki, məsələn, arılarda bal arısı var, eşək arısı var. Yəni, bu arılar cinsə aid olan arı növlərdilər. Və yaxud da ki, cins olaraq qarağat məsəl üçün, qarağat cinsidir, qırmızı qarağatı var və ya da qara qarağatı var. Hamısı, yəni qırmızı qarağatda, qırmızı növ, qara növ, qarağat olaraq da cinsə daxildir. Demək ki, cinsdən aşağıda gəlişəcək somatik vahidimiz isə olacaqdır növ. Yəni, belə deyək də uşaqlar, ən kiçik somatik vahidimiz olacaq növ. Məsəl üçün, qırmızı, qara növləri idi. Qarağat isə onları birləşdirən cinsdir. Və yaxud da ki, bal arısı, bal və yaxud da ki, eşək arısı, o eşək bal onun növünü ifadə edəcəkdir. Arısı onun cinsini ifadə edəcəkdir. İki qat adlandırmadır. Bu növbəti dərsimizdə bunu daha dəqiq sizin üçün izah edəcəyik. Yəni, dediyim bir şey odur ki, uşaqlar ortaq şəkildə bunu ifadə edeyim bugünkü dərsimizdə. Oxşar növlər cinslərdə, oxşar cinslər fəslələrdə, oxşar fəslələr heyvanlara, dəstələrə, bitkilərdə isə sıraya, sıra və dəstələrinin oxşarları isə hər ikisində sinifdə birləşəcəkdir. Siniflər bitkilərdə, oxşar siniflə birləşəcəklər şöbələrdə, oxşar siniflər isə birləşəcəklər heyvanlarda tiplərdə. Tiplə şöbə isə oxşar şəkildə aləm deyilən kateqoriyada birləşəcəkdir. Yəni, ən böyük sistematik vahidimiz olacaq aləm, ən kiçik sistematik vahidimiz olacaqdır növ və beləliklə. Sistematik qruplarımızı daha asanlıqla öyrənə biləcəksiniz. Məsəl üçün, hansısa bir bitkini və ya heyvanı yazsaz, Wikipedia-da çıxanda onun bu şəkildə sistematik bölgüsünü daha rahatlıqla görüb öyrənə bilərsiniz. Və ya da özün üçün hər hansı bir bitkinin və ya heyvanın sistematik vahidini, kateqoriyasını, düzüb sistematikasını gözünüzün qarşısında həll eləyə bilərsiniz. Bu qədər.